Nizami Gəncəvinin Sultan Səncər və Qarı əsərinin təhlilinə baxaq. Deməli, bundan öncə Yaralı bir uşağın dastanı əsərinin təhlilini verdik. Sultan Səncər və Qarı əsəri də Nizami Gəncəvinin Sirlər Xəzinəsi poemasına daxildir. Sirlər Xəzinəsi poemasına daxildir. Sultan Səncər və Qarı əsəri də epik növdədir. Nizami Gəncəvi olduğuna görə, təbii ki, Nizami Gəncəvin əsəri olduğuna görə əruz vəznindədir və hansı dildə olacaq? Əlbəttə ki, fars dilində yazılıbdır. Janrı nədir? Sultan Səncər və Qarının hekayə janrında yazılıb. Bu üç xüsusiyyətin, yəni Sirlər Xəzinəsinə aid olması, epik növdə, əruz vəznində, fars dilində, hekayə janrında olması hamısı eyni ilə Yaralı bir uşağın dastanı əsərində də var. Hekayədir, mənzum hekayə. Hekayə janrındadır. Təbii ki, Sirlər Xəzinəsi poemasına daxil olduğu üçün Nizaminin poemaları hansı formadaydı? Məsnəvi formasında. Sultan Səncər və Qarı əsəri də məsnəvi formasındadır. Məsnəvi nədir? Cüt-cüt qafiyələnmə, yəni AA, BB, CC formasında qafiyələnmə. Beytlər formasındadır, ikilikdir və cüt-cüt qafiyələnir. Eyni ilə Yaralı uşağın dastanındakı kimi vahid süjet xətti var. Vahid süjet xətti var. Daha sonra bir də burada Sultan Səncər və Qarı əsərində məqsəd nədir? Hökmdarı ədalətli olmağa çağırış. Hökmdarı ədalətli olmağa çağırış. Ona görə də problem məhz xalq hökmdar arasındadır. Yəni müəllif burada nəyə toxunubdur? Xalq hökmdar probleminə toxunubdur. Bir də yadda saxlayın. Qarı, Sultan Səncər və Qarı əsərindəki qarı əsərin əvvəlində şikayətçi qismində olur. Yəni əsərin əvvəlində görürsən ki, darğanın zülmündən şikayət edir. Deməli, qarı nə olur? Şikayətçi. Əvvəldə şikayətçidir. Əsərin ortalarına doğru, yəni şikayətdən sonra artıq başlayır ittiham eləməyə Sultan Səncəri. Deməli, ittihamçı olur və artıq sona doğru da nəsihətlər verir, nəsihətamiz fikirlər verir, nəsihət verən bir mövqedə dayanır. Şikayətçi mövqeyində dayanır, ittihamçı mövqeyində dayanır. Sonlara doğru isə nəsihət verən mövqedə dayanır qarı. Əsas məsələ, baxın, qarı konkret obraz deyil. Konkret obraz deyil. Bu nə deməkdir? Yəni, burada vahid şəkildə hansısa bir nəfərdən söhbət getmir. Burada qarı xalqın ümumiləşdirilmiş obrazıdır. Sanki xalqın dilindən danışır. Xalqın dilindən danışan obrazdır. Aydındır. Yəni, düşsə ki, testdə qarı konkret bir obrazdır, xeyr. Qarı burada xalqı təmsil eləyən, xalqın dilindən danışan bir obraz kimi göstərilir. Ona görə də deyirik ki, hökmdarın əməlləri əsərdə rəiyyətin dili ilə ifşa olunur. Baxın, rəiyyətin dili. Deməli, əsərdə hökmdarın ki, zalımlıqları var, hökmdarın əməlləri var. Bunlar necə ifşa olunur? Qarının, yəni rəiyyətin dili ilə ifşa olunur. Hökmdar xalqın taleyini şərəfsiz insanlara tapşırıbdır. Bu, bəzən belə düşür ki, bu incə məqama diqqət edin. Deyir ki, dövlət işlərini başqalarına etibar edən hökmdar obraz var. Dövlət işlərini başqalarına etibar edən hökmdar obrazı demirəm, amma bu əsərə aid yazmayın. Bizim onlayn qruplarımızda, daha sonra da əyani qruplarımızda keçən abituriyentlər olurdu. Əyani qrupa gəlirdilər, deyirlər, müəllim, bir cümləni deyirsiniz, elə qəşəng köçürdürür, deyir, sonradan deyirsiniz ki, bax, bu filan əsərə aid deyil, məhz bu əsərə aid deyil, bir təzədən dəftəri qaralayırdıq. İndi siz bunu yazmayın, əgər qeyd aparırsınızsa. Baxın, bəzən testdə düşür ki, dövlət işlərinin başqalarına etibar edilməsi, bir də xalqın taleyinin şərəfsiz insanlara tapşırılması. Şərəfsiz insanlara tapşırılması.
Bu iki fikir arasındakı fərq nədir? Bəzən deyirlər ki, müəllim, həqiqətən də dövlət işi yəni başqa adama tapşırılıb da. Bax, bu ikisi fərqli bir cümlədir. Dövlət işlərini başqalarına etibar edən hökmdar Nizami Gəncəvdə kim idi? Bəhram Gur. Bax, indi belə izah edəcəm, tam sizə aydın olsun. Bəhram Gur bilirsiniz ki, öz vaxtını eş-işrətdə keçirirdi. Yəni əyləncədə, qadınlarla, içməkdə, içki məclislərində, əyləncə məclislərində keçirir. Düzdür? Bəhram Gur 7 yerdə 7 saray tikdirir. Hər saraya da hər fərqli 7 ölkədən bir qız, dünya, yəni oranın ən gözəl qızını gətirib oturdur və həftənin 7 günü deyək ki, 7 günün hər günü də fərqli-fərqli yerlərdə, saraylarda olur. Qısası adam həftənin 7 gününün 7-sini də gəzmək, tozmaq işlərinə sərf elədiyinə görə, o dırnaqarası işlərinə sərf elədiyinə görə öz işini icra eləyə bilmirdi. Yəni öz dilimizlə desək ki, ölkənin prezidenti deyək, odur, Bəhram Gurdur. Amma ancaq fikri zikri əyləncədədir. Öz işini başqalarına etibar edib. Bax, bu fikir 7 gözəl əsərinə aiddir. Dövlət işlərini başqalarına etibar etmək. Yəni adam öz dövlət işini başqasına etibar edir. Başqası görəcək onun işini. Və buna görə də bu tənqid olunur ki, dövlət işlərini başqalarına etibar etmək olmaz. 7 gözəldir. Amma bunu silə çox da qarşılıq yaratmasın. Ümid edirəm aydın oldu. Gələk Sultan Səncər və Qara əsərində. Sultan Səncər özü hökmdardır. Zalım da olsa, ədalətsiz də olsa, adam hökmdardır. Öz dövlətini idarə eləyir. İndi özünün üsullarına uyğun idarə eləyir. Burada deyirik ki, xalqın taleyini şərəfsiz insanlara tapşırılması var. Xalqın taleyinin şərəfsiz insanlara tapşırılması. Yəni, deməli Sultan Səncər bu yerə baxmaq üçün bir darğa təyin edibdir. Həmin darğa içib, ağlı başından gedib o yaşlılıqda qarını sürüyür. Yəni bu əslində qocaların zülm görməsi anlamında, təkcə bir qarı deyil. Qarını sürüyür, döyür. Bu əslində görürsünüz, xalqın taleyini gör necə şərəfsiz insanlara tapşırıbdır. Yəni bu işə bunu təyin edibdir, öz xalqını gör kimlərin idarəsinə buraxıbdır. Ona görə xalqın taleyini şərəfsiz insana tapşırılması fikri bu əsərə uyğundur, bu əsərə aiddir. Sonra, qarı obrazı burada ittiham edilir. Qarı obrazı ittiham edilir nə ilə? Darğa tərəfindən ittiham edilir qarı ki, bəs qatili evində gizlətmisən. Amma qarı da Sultan Səncəri ittiham edir. Deməli, burada ittiham edilən iki obraz var ki, indi obraz olaraq danışıram. Darğa ittiham edir qarını, qarı da ittiham edir Sultan Səncəri. Qarının darğanı ittiham etməsinə yol verilməyib, yadda saxlayın. Baxaq, darğa kimi ittiham edir? Darğa, qarını. Bu bir. Qarı kimi ittiham edir? Sultan Səncəri. İndi darı nə idi? Qarı darğanı, dilimdə topuq vurdu. Bunların nə deyim mən? Qarının darğanı ittiham etməsi varmı? Yoxdur. Aydındır. İki obraz götürürük ki, bunlar bir-birlərini ittiham eləyirlər. Gəlin də əsəri bir-bir oxuyaq, təhlil eləyək. Zülm edib bir qarıya çox uddurmuşdular qan. O da Sultan Səncərin tutaraq yaxasından. Dedi ki, səndə insaf az görmüşəm, qulaq as. Səndən insaf az görmüşəm. Sultan Səncərin özünə deyir. Baxırıq, qarı padişaha düz üzünə deyir. Yəni sultanın üzünə deyir. Onun insafsız olduğunu. Səndən gördüyüm zülm əsla hesaba sığmaz. Yəni hökmdardan ki, nə görmüşdüsə, onu hökmdarın üzünə vurur ki, bax, mən səndən bunları görmüşəm. Bir keyfli darğa gəlib evimdə məni söydü, salıb təpiyi altına doyunca döydü. Deməli, darğadan şikayət edir ki, darğa gəlib məni döydü evimdə. Həm də söyüb. Mən günahsız qarının saçlarına atdı əl, üz üstə sürüdü, evdən çölə əlbəl. Deməli, darğa tutub qarının saçından evdən çölə sürüyüb. Və qarı özünü günahsız adlandırır. Mən günahsız qarının saçlarına atdı əl. Camaat arasında söyüb məni qudurdu, evimin qapısına zülmün möhrünü vurdu. Dedi, ey qozbel qarı, söylə filan gecədə, filan kəsi kim vurdu yaşadığın küçədə? Baxın, qarının vasitəsi ilə
Qarının nitqi ilə darğanın sözləri deyilir. Darğanın sözlərinə yer verilir. Aydındır. Burada desək ki, darğanın nitqi var. Darğa danışır, bu səhvdir. Çünki vasitəsiz nitqdir. Qarı çatdırır. Qarı darğanın sözlərini hökmdara çatdırır. Yəni darğanın öz nitqi yoxdur. Darğanın sözlərini çatdıran kimdir? Qarı. Baxın. Dedi ey qozbel qarı, söylə filan gecədə, filan kəsi kim vurdu yaşadığın küçədə. Desə ki, əsərdə bax, bu ifadə kimin dilindəndir? Kimin dilindəndir? Qarının. Aydındır. Dedi ey qozbel qarı, söylə filan gecədə filan kəsi kim vurdu yaşadığın küçədə. Kimin dilindəndir? Qarının. Çünki qarı deyir axı bunu Sultan Səncərə. Aydındır. Evimi çox axtardı, qatil hardadır deyə. Ey padişah, bu həqarət sığarmı yerə göyə? Darğa qarının evini axtarıb ki, qatil hardadır? Güya ki, qarı qatili evində gizlədir. Darğanın sərxoşluğu olmuş bu işə maya. Deməli, qarı burada əsas vasitə kimi, darğanın bunu eləməsində əsas vasitə kimi nə görür? Onun sərxoşluğu. Birdən olar ki, darğanın yerinə qarğa deyərəm, ya nəsə deyərəm, üz vurmayın, fikir verməyin. Dilim topuq vurur. Qarı, darğa, xan, nə bilim, qozbel, o fikirlər hamısı, sözlər hamısı qarışır. Nəysə, deməli, qarı hesab edir ki, darğanın sərxoşluğu bu işə əsas maya olubdur. Bəs niyə mən yazığı salır qısma boğmaya? Vilayəti soyarkən padişahın adamları cinayətkar olarmı bundan məgər bir qarı? Deməli, qarının nitqi ilə deyilir ki, padişahın adamları vilayəti soyur. Bu zülmə əl atarkən darğa, xalq görə-görə mənim ismətim sənin ədlin salınmış yerə. Deməli, darğanın bu hərəkəti ilə deyir ki, mənim ismətim. Sənin də hökmdara deyir ki, sənin də ədalətin. Ədalətin yerlə bir oldu. Yəni, sənin də ədalətin tapdalandı. Mənim ismətim, qeyrətim tapdalandısa, sənin də ədalətin yerlə bir oldu, tapdalandı. Hökmdara deyir qarı. Bu yaralı sinəmdə bir də axıtdılar qan, özümü itirmişəm, qalmamışdı məndə can. Yəni, deyir, bundan sonra mən deyir, sanki yaralı sinəmdən qan axıtdılar, sanki deyir, mənə elə bir zərbə vurdular ki, nə mənada, mənəvi zərbədə, məni belə günahlandırmaqda. Özümü itirmişəm, qalmamışdı məndə can. Ey şah, dada çatmasan, olurkən qəlbim kabab, qiyamətin günündə çəkilər səndən hesab. Sanki hökmdara bir hədə qorxu gəlir ki, bu dəqiqə, yəni bizim içimiz yanarkən, dada çatmasan, olurkən qəlbim kabab. Yəni içimiz yanarkən, sən bizim dadımıza çatmasan, ona hədə qorxu gəlir sanki qiyamət günündə səndən bunun hesabı sorulacaq. Qarı bunu hökmdara deyir. Bax, sanki hökmdarı bir təhdid eləyir ki, baxın, qiyamət günü bunun hesabı səndən sorulacaq. Ah, səndə nə ədalət, nə mərhəmət görürəm. Mən səndə sonsuz zülm və əziyyət görürəm. Deməli, qarı hökmdara deyir ki, səndə ədalət və mərhəmət yoxdur. Mərhəmət yoxdur. Mən səndən ədalət və mərhəmət görmürəm. Əvəzinə gördüyüm isə zülm və əziyyətdir. Yəni, səndən ancaq zülm və əziyyət görmüşəm mən. Rəiyyətə hər zaman kömək etməli. Mən səndə sonsuz zülm və əziyyət görürəm. Rəiyyətə hər zaman, rəiyyət deyəndə xalq nəzərdə tutur, cəmaat nəzərdə tutur ki, rəiyyətə hər zaman kömək etməli padişah, səndən xarlıqdır gələn bizə, ol bundan acaq. Əslində deyir padişah, görürsünüz, padişahlığın necə olmalı, hökmdarlığı necə olmalıdır. Onu da qarı özü deyir ki, bax, hökmdarlıq belə olmalıdır. Hökmdarın necə olmasını da qarı göstərir. Rəiyyətə hər zaman kömək etməli padişah, səndən xarlıqdır gələn bizə, ol bundan acaq. Bir hünər deyil almaq yetimlərin malını, buna mərdlik deməzlər, düşün işin dalını. Deməli, nəyi hünər hesab etmir? Yetimin malını almaq. Yetimin malı. Deməli, hökmdar yetimlərin malını mənimsəyir. Qarı da deyir ki, yetimin malını almaq hünər deyil. Buna mərdlik deməzlər, düşün işin dalını. Çapdırıb qarları qırdırma gəl acından, onların gəl utan bir qar kimi ağ saçından. Yəni, qocaların ağ saçından utan. Onları belə döydürmək olmaz, onlara belə zülm vermək olmaz. Sən bir qulkən edirsən padişahlıq iddiası. Bax,
nə adlandırır? Qul. Buradakı qul Allaha qul olmaq, bəndə olmaq. Sən bir qulkən edirsən padişahlıq iddiası, yəni sanki bir Allahlıq iddiası. Bu Səsli Qızda da var idi. Səsli Qız əsərində hökmdar obrazında var idi. Hər ikisi ilə ortaq cəhət kimi sayıla bilər. Sən bir qulkən edirsən padişahlıq iddiası. Yəni sən Allaha bir bəndə olduğunu xatırladır hökmdara. Ki sən Allahın bir qulusan da bu qədər də cızından çıxma. Hə, azğınsan, şah deyilsən, sənsən doğuran yası. Hökmdarı günahlandırır ki, bunların hamısını eləyən sənsən. Sən azğınsan, sən şah deyilsən. Bunların hamısını eləyən sənsən. Padişah öz ölkəsini görmək istəsə abad, etsin rəiyyəti gərək məsud, gərək şad. Yəni padişah öz ölkəsini abad görmək istəyirsə nə etməlidir? Öz cəmaatını şad eləməlidir, məsud eləməlidir. Ta ki hamı hökmünə etsin hörmət, əysin baş. Könüllər onu bilsin, özünə bir dost sirdaş. Nə zaman insanlar padişahı özünə dost sirdaş biləcək? O padişah ki onları məsud şad eləyəndə. İşlərinlə aləmi alt-üst eyləmisən sən, söylə bir özlüyündə nə hünər göstərmisən. Bir zamanlar türklərin çox yüksəkdir dövləti, bəyənildi hər yanda ölkəsi ədaləti. Bir zamanlar deyir türklərin dövləti deməli çox yüksək idi. Onun və onların deyir ölkəsi ədaləti bəyənilirdi. Sonra deyir ki Sultan Səncərə, zalımlığın bəllidir, işim peşən talandır. Yəni onu nə adlandırır? Talançı. Sənin zalımlığın bəllidir, sənin işin peşən də talandır. Sən ki hindli quldursan, türk olmağın yalandır. Deməli hökmdarı nə adlandırır? Hindli quldur. Yadda saxlayın. Hindli quldur adlandırır. Deyir, sən ki hindli quldursan, türk olmağın yalandır. Yəni sən türk deyilsən, hökmdara deyil. Dağıldı şəhərlinin evi sənin əlindən. Deməli, şəhərli də şahın əlindən ziyan çəkibdir, kəndli də. Ola bilər testə düşər ki, ancaq kəndli, ancaq şəhərli yox. Şəhərli ziyan görüb, deyir, şəhərlinin evi dağıldı. Kəndliyə aid görək nə deyir? Əkinçinin, yəni kəndli əkinçi tutur, əkinçi. İkisi də eyni şeydir. Əkinçinin xırmanı dənsiz qaldı səninlə. Xırmanı dənsiz qaldı. Evi dağıldı. Aha. Şəhərliyə nə oldu? Deyir, şəhərlinin evi dağıldı sənin əlindən. Kəndli əkinçi də, əkinçinin deyir, xırmanı dənsiz qaldı səninlə. Ölümün dəhşətindən qorxub bir hesab apar, növbə sənə də çatar, əlini eylə hasar. Bayaq deyir da, qiyamət günündə deyir, sən deyir, qəlbim kabab olarkən dada yetişməsən, qiyamət günündə səndən hesab sorulacaq. İndi də deyir ki, ölümün dəhşətindən qorxub bir hesab apar, növbə sənə də çatar, əlini eylə hasar. Ədalət çırağındır yolunda, olma naşı. Bu günündür sabahın ən mehriban yoldaşı. Qarıları sözünlə şad et, sevdir özünü. Sən bu qoca qarını unutma gəl sözünü. Çəkin, çarəsizlərin dağıtma var yoxunu. Yəni çarəsiz olanların var yoxun əlindən alma. Bəlkə o qəmlilərin yeməyəsən oxunu. Sən ki hər bir bucağa ox atırsan bu qədər, acların qarğışından söylə, qafilsən məgər. Yəni sən hər yetənə daş atırsan, yəni hər yetənin talayırsan, malını əlindən alırsan, döydürürsən. Deyir ki, sən çarəsizlərin deyir, var yoxunu dağıtmaqdan çəkin. Sən qəmlilərin malını yemə. Sən hər tərəfə ox atma. Ox atmaq burada nə mənadadır? Yəni hər tərəfə gəlib talama. Hamı ilə pis davranma da. Belə eləsən deyirsən, acların qarğışından uzaq dura bilməyəsən. Acların qarğışından söylə, qafilsən məgər. Yəni sənə qarğış töksələr, halın betər olacaq. Bu da Sultan Səncər və Qarı əsərinin bizə düşəcək hissələrdir və yəni qarı demək istəyir ki, hökmdar əvvəl-axır cəzaya çatacaq. Sonra hökmdar xalqın taleyini dediyi şərəfsiz adamlara tapşırıb. Əsərdə hökmdarın əməlləri qarını, yəni rəiyyətin dili ilə ifşa olunur. Qarı obrazı darğa tərəfindən qatili evində gizlətməkdə ittiham edilir. Əsərin əvvəlində qarı şikayətçi, ortalarda ittihamcı, sonlarında isə nəsihət verən obraz kimi yadda qalır. Və Sultan Səncərin padişahlığa layiq olmadığını onun üzünə deyir.
Sultan Səncərdə ədalət mərhəmət görmədiyini bildirir. Onda ancaq zülm gördüyünü qeyd eləyir. Sonra belə ideyası da nə ola bilər? Hökmdarı ədalətli olmağa çağırış. Mövzu da ki, yəni xalq hökmdardır, problem də xalq hökmdar probleminə həsr olunubdur. Qarı Sultan Səncəri ittiham eləyir azğınlıqda, mərhəmətsizlikdə, padşahın adamlarının vilayəti soymasında, yetimlərin malın mənimsəməkdə, əkinçilərin güzarlarının ağırlaşmasında, şəhərinin evinin dağılmasında, əkinçinin xırmanının dənsiz qalmasında ittiham eləyir. Bu qədər. Bu da oldu Sultan Səncər və Qarı əsərinin izahı.